Hər vaxtınız xeyirli olsun. Sarayda əla bir ərazidə ucuz qiymətə təklif olunan 3 otaq paket Kuçal dövlət ipotekasına yararlı evlər çəkib göstərirəm sizə. Burada deməli 2 dənə evimiz qalıb, biri odur, biri budur. Böyük həyətli var, böyük həyətli bunlardan biraz qiymət fərqi var. Onu da nəzərinizə çatdıracağım. 40-ın 40-a karkaz beton fundament üzərində inşa olunub, mərtəbənin tamamında baxın. Burada göründüyü kimi digər evlərdə də beton kəmər atılıb. Əla yerləşməyə sahibdir. Saray postuna satmamış yolun sağ tərəfindədir. 3 nömrəli məktəbə çox yaxın bir məsafədə yerləşir. Asfalt yolun üzərində. Giriş qapısı uzaqdan roluna sistemlə təchiz olunub. Ev paket qutuçalı evdə qiyməti ilkin olaraq 69 min manatdır. Alıcılarla qiymətdə razılaşma mümkündür. Qazın, suyun, işığın fasiləsi olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazi, dəyərli dostlar. Zirzəmiyə fikir verin. Hündür, quru, rütubətsiz əla bir ərazidə yerləşir. Və zirzəmidə qətiyyən nəmişliyə dair əsər əlamət yoxdur. Həyətyanı sahə bu qaydada, dəyərli dostlar. 2 maşınlıq həyətyanı sahə var. Evin özü də ideal təmir olunub. Böyük hissəsi istipoldur, kombi aparatı burada quraşdırılacaq. Ətrafı bir dənə sizə göstərim, dəyərli dostlar. Baxın, ətrafdakı evlərə baxın, tam yaşayışlı evlərdir və 90% böyük hündür evlərdən ibarətdir. Elit bir ərazidə, qapısının ağzına kimi asfalt yoldur, dəyərli dostlar. Bəzi xırda işlər qalır ki, onlar da tamamilə alıcılara təhvil veriləcək. Giriş hissə qranit gördüyünüz yerlər istipoldur. Yəni mətbəxdir, dəhlizdir və sanitar qovşaqdır. Girişdə sağda yerləşir evin mətbəx sahəsi. Qaz xətti mətbəxə daxil edilib. Davam etdikdə sol hissədə yerləşir evin zal hissəsi. Otaqlarda istiləmə radiator vasitəsilə həyata keçiriləcək. Digər tərəflər isə isti döşəmədir və dörd tərəfdən cüt kubiklə inşa olunmuş evdir. Yataq otaqlarından biri kifayət qədər geniş ölçüyə sahibdir. Evin ilkin qiyməti 69 min manatdır. Alıcılarla qiymətdə danışıb razılaşmaq mümkündür. Əla yerləşməyə sahib əla evdir. Bakı-Sumqayıt yolundan Saray postuna çatmamış şəhər tərəfdən gəldikdə sağ tərəfdədir. Bakı-Sumqayıt yolundan maksimum 400 metrlik bir məsafədədir. 3 nömrəli məktəbə çox yaxın bir məsafədir. Ətraflı məlumat üçün əlaqə saxlamağı unutmayın. Kollektiv sistemdə burada yığılıb. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, dəyərli dostlar, hələlik.